İlk öncə təbrik edirəm, Azadlıq qəzeti beynəlxalq ifadə azadlığı mükafatına layiq görülübdür. Bunu hansı nəticələrə görə müəyyən etdilər? Təşəkkür edirəm. İndeks Censorship təşkilatı bütün dünya boyunca sözü ifadə, mətbuat azadlığını monitorinqinə aparır və deməli, sözü ifadə azadlığı uğrunda mübarizə aparan fərdləri və təşkilatları fərqləndirir. Bu seçki yolla müxtəlif təşkilatlar və fərdlər arasında seçki yolla aparılır. Onlar hesab edirlər ki, Azadlıq qəzeti 2013-cü, 2014-cü il üçün bu mükafata layiqdir. Azadlıq qəzetinin Azərbaycanda sırf həqiqətən də gerçək jurnalistika prinsiplərinə uyğun olaraq ən ağır, mürəkkəb, çətin repressiya şəraitində bu sahədə fəaliyyət göstərməsi ilə bağlıdır. Qəzetinizin maliyyə durumu necədir? İfadə azadlığına görə dünyada birinci olan qəzetin maliyyə durumu necədir? Çox təəssüflər olsun ki, artıq bütün dünyanın da diqqətini cəlb edib ki, Azərbaycanda Azadlıq adlı bir qəzet var və bu qəzet çox uzun illərdir ki, Azərbaycanda ifadə azadlığı uğrunda, Azərbaycanda demokratik prinsiplər uğrunda, bəşəri dəyərlərin ölkəmizə təntənəsi uğrunda mübarizə aparır, bilavasitə oxucularına xidmət edir, həqiqətə xidmət edən bir qəzetdir. Və təəssüf ki, sərt avtoritar rejimlər şəraitində azadlıqlar uğrunda mübarizə həmişə çox ağır şəraitdə gedir və çox təəssüflər olsun ki, azadlıq məhz belə bir vəziyyətə düşüb. Dərin təəssüf hissilə edirəm ki, son illər ərzində Azərbaycan hakimiyyət azadlığı münasibətini hədsiz dərəcədə sərtləşdirib və məhz açıq-aşkar görünür ki, konkret plan proqram əsasında bizə qarşı, bizi susturmaq üçün qəzetin fəaliyyətinin dayandırılmasına nail olmaq istiqamətində addımlar atılır. Üzərimizə fantastik, astronomik məbləğdə məhkəmə cərimələri qoyulur. Bizə çox ağır zərbə vuruldu, bu deməli, metroda qəzet satışının qadağan edilməsi ilə bağlı. Məlumat üçün deyim ki, biz ora hər gün 1500 nüsxə qəzet verdik, bu ay ərzində 45 min nüsxə qəzet deməkdir. Sonra yanvar ayında əl yayımının qadağan edilməsi ilə bağlı qərar qəbul olundu. Biz ora hər gün 2000 nüsxə qəzet verdik, üst-üstə biz bir ay ərzində, artıq bir ay üçün biz deməli, 105 min nüsxə qəzet verdiyimiz nöqtələri biz itirdik. Və digər tərəfdən ötən ilin axırındakı və dövlət dəstəyi fondu bizim bank hesabımızın həbs olunması ilə bəhanə kimi göstərərək bizimlə əməkdaşlığı dayandırdı. Növbəti üç ay üçün əməkdaşlıqdan imtina etdi, bizim proyekt qəbul olunmadı və daha deməli növbəti üç ay üçün biz proyekt verdik və absurd ittihamlarla, absurd argumentlərlə bu deməli Azadlıq qəzeti ilə ki və dövlət dəstəyi fondu əməkdaşlığı faktiki imtina elədi, proyekt qəbul olunmadı. Doğrudan da maraqlıdır. Azadlıq qəzeti tirajına görə ölkədə ən çox satılan qəzetlərdən biridir. Daha doğrusu, ən çox satılan 2-3 qəzetdən biridir. Digər elə bir qəzetlərə dövlət dəstəyi fondundan, kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondundan maliyyə köməklikləri ediblər ki, o qəzetlərin ümumiyyətlə ictimai rəydə yeri yoxdur, heç tanınmayan qəzetlərdir. Amma Azadlıq qəzetinə bu maliyyə yardımını, maliyyə köməkliyi göstərmədilər. Səbəbi nədir? Bunun əsli səbəbi nədir? Səbəb odur ki, bu siyahıya baxanda görünür ki, hakimiyyət açıq-aşkar bu addımı ilə göstərmək istəyir ki, Azadlıq qəzeti də o qəzetlər kimi fəaliyyət göstərsəydi, Azadlıq qəzeti də o qəzetlər kimi həqiqəti yazmasaydı, yox, tamamilə başqa bir mövqeydən çıxış etsəydi, oxucularına yalan yazsaydı, oxucularına hakimiyyətin bilavasitə istədiyi, hakimiyyətin siyasi kursuna, təbliğat tezislərinə uyğun materiallar çap eləsəydi, Azadlıq qəzetinin problemi olmazdı. Bu açıq-aşkar o deməkdir. Çünki Azərbaycanda qəzetlər içərisində elə bir qəzet mən tanımıram ki, onun saytında materialdan oxunma sayı Azadlıqdakı qədər olsun. Söhbət 50 min, 60 min, 70 min, bəzi hallarda daha böyük bir rəqəmlərdən söhbət gedir. O qəzetlərin bəzilərini mən saytlarına baxmışam, onlarda materialların oxunma sayı 30, 40, 50, 60 təsəvvür edəcək. Bizdə 30 min, 40 min, 50 min, 60 min, onlarda 30, 40, 50 materialların oxunma sayı var. Bu açıq aşkar hakimiyyət göstərmək istəyir ki, Azadlıq qəzetinə onların münasibətinin belə pis olmasının səbəbi budur ki, Azadlıq qəzeti həqiqəti yazır. Qəzetinizin dayanma, yəni vəziyyətinə gəlməsi mümkündür mü? Yəni, dayana bilərmi fəaliyyətini, dayandıra bilərmi? Bir vaxt ictimai dəstək olur.
Çox təəssüf ki, biz belə bir dilemma ilə qarşı-qarşıyayıq. Çünki söhbət heç də optimist və pessimist olmaqdan deyil. Söhbət sırf riyazi hesablamalardan gedir ki, başlıca gəlir, bəzilərini mən sadaladım, başlıca gəlir mənbələrindən məhrum olunmuş qəzetin bundan sonra fəaliyyət göstərməsi çox çətin olacaq. Özü bilirsiniz ki, Azadlıq qəzetinə heç bir reklam verilmir. Yəni, hər yerdə reklamlar var, amma heç bir şirkət bilavasitə hakimiyyətin çox ağır, deməli, təzyiqləri altında olan bir qəzetə reklam vermir və əlbəttə ki, reklam gözləməyinə dəyməz və reklamdan məhrum olmuş, başlıca gəlir mənbələrinə məhrum olmuş qəzetin bundan sonra yaşaması çox problematik olacaq. Açığı, mən yəni, sırf riyazi hesablamalar əsasən deyə bilərəm ki, optimist olmaq üçün çox təəssüf ki, ciddi əsaslar yoxdur. Nə vaxt maliyyəniz tam tükənərlər təsindir? Bu... Çox yaxın müddətdə ola bilər. Ona görə təkrar edirəm ki, baş zaman gəlir mənbərinə məhlum olmuş qəzetin və hər gün çap olunan bir qəzetin yaxın vaxtlarda çapı ilə bağlı çox ciddi problemlərim yaranacaq. Artıq çox ciddi. Mən məlumat üçün deyim ki, fevral ayının 15-nə qədər olan dövrə qədər biz, yəni fevral ayının 15-nə qədər ki, dövr üçün biz maaşları ödəyə bilmişik. Bu müddət ərzində əldə etdiyimiz cüzi vəsaiti də çap xərcinə və kağız alınmasına yönəltmişik. Yəni, çox qısa müddət ərzində qəzetin fəaliyyətinin dayandırılması tamamilə realdır. Mən açıq və bir mənalı şəkildə bildirirəm ki, ciddi ictimai dəstək olmasa qəzet saxlamaq mümkün olmayacaq. Bəs qəzetin siyasi kursunu, kursunun dəyişməsi mümkündürmü? Yaşamaq qədər. Azadlıq qəzeti bu vaxta qədər kursundan imtina ilə bağlı heç bir addım atmayıb və belə bir kollektivin də belə bir fikri yoxdur. Qəzet öz ənənələrinə sadiqdir. Qəzet həqiqətə başlıca səqiqətə xidmət etmək ənənəsinə sadiqliyini qoruyub saxlayacaq. Hətta qəzetin dayanması bahasına başa gəlsə bilər.